Əməkdaşımız Mübariz Aslanova bağlanaq və ondan sonuncu məlumatları eşidək. Mübariz, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun İslam. Baku TV izləyicilərini Ukraynadan, paytaxt Kiyevdən salamlayıram bugün. Son gün, son arxada qalan gecə və son gün Rusiya-Ukrayna cəhbəsində yenə gərginliklə davam edib. Əsasən bu dəfə gərginlik Lugansk vilayətinin, Ukrayna-Lugansk vilayətinin əksər hissəsinin zəbt edən Rusiya silahlı qüvvələri və separatçı qüvvələrin Xarkov istiqaməti ilə, Xarkovun İzyum istiqaməti ilə Lugansk istiqamətindən Donetsk vilayətinin Ukrayna nəzarətində olan şəhərlərinə hücumları ilə daha çox müşahidə olunub. Eyni zamanda Nikolayev şəhərinə və Xarkov şəhərinə raket zərbələri indirilib Rusiya silahlı qüvvələrinin yaxınlıqda yerləşən ərazilərinin. Buna cavab olaraq Xerson istiqamətində əks hücuma keçən Ukrayna silahlı qüvvələri Xersonda, o cümlədən Zaporojye vilayətinin işğal olunmuş ərazilərindəki Rusiya hərbi hissələrinin, Rusiya ordusunun hərbi hissələrinin bir neçə məntəqəsini raket zərbələri ilə məhv edib, sıradan çıxarıb. Eyni zamanda Donetsk vilayətindən azərbaycanlılarla da bağlı məlumat biz əldə eləmişik. Belə ki, Donetsk vilayətinin Baxmut rayonu ərazisində Bağırov Ruslan azərbaycanlı və onun 5 nəfərlik ailə üzvü itkin düşüb. Baxmut rayonunun ərazisindəki qəsəbələrin birində isə özləri itkin düşüb, ona məxsus avtomobil isə yanmış vəziyyətdə tapılıb. Hazırda gərginlik bu şəkildə davam edir. Hələ ki, bu qədər İslam. Oldu, təşəkkür edirik Mübariz. Çox sağ olun. Sağ olun. Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov Ukraynadadır, Kiyevdədir hazırda və son məlumatları da nəzərimizə çatdırdı. O cümlədən gün ərzində oradan yetərincə maraqlı reportajlar və müsahibələr də hazırlayıb Baku TV-yə təqdim edir, kanalımızda izləyə bilərsiniz.